Şəxsi tikili 3 otaq Xırdalan şəhərində 2 və 9 saylı məktəblərə yaxın bir məsafədə Kupçalıdır, dəyərli dostlarımız. 87 min manata satışa çıxarılıb. Sərbəst şəkildə həyətyanı sahəsinə avtomobil daxil etmək mümkündür. Darvazanın ön tərəfində məhəllədə də avtomobil saxlamaq olur, dəyərli dostlarımız. Qazı, suyu, işığı, sayğacları, kommunal xətlərin hamısı aktiv bir vəziyyətdədir. Kanalizasiya sistemi isə mərkəzidir. İllərin tikili bir mülkün sizlərə təqdim edirəm. Qoşa daşla inşa olunub, həyətyanı sahəsi tamet daşlardır. Gözəl bir pəncərə sahələri yaradılıb, dəyərli dostlarımız. Mərkəzi giriş darvazasıdır, sayğacların hamısı aktiv haldadır. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Yerdən 4 daş kürsüsü var. Evin yanına keçmək mümkündür. Kombi aparatının yeri burada nəzərdə tutulub və qeyd edim, bütün pəncərələrin qarşısı dəmir barmaqlıqlarla örtülüdür. Özünə şəxsi tikili mülk axtaranlar videoya sonuna qədər baxsınlar. Gəl bismillah eləyək, evin içi ilə tanış olaq. Ya Allah, bismillah. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. Girişdən sağda yerləşir mətbəx sahəsi, solda qonaq otağı, 2 ədəd yataq otağı və sanitar qovşaqdan ibarətdir. Dəyərli dostlarımız, mülkümüzün istilik sistemi kombidir. Bütün otaqlarda istilik sistemlərinin xəttləri çəkilib tamamilə hazırdır. İlk öncə sağdan başlayaq təqdimata. Sağda yerləşir evin mətbəx sahəsi. Mətbəx mebelinin yerləri və aksesuarların xəttlərinə kimi quraşdırılıb. Burada yerləşir sanitar qovşaq. Unitazına kimi var hələlik. Cüt daşla inşa olunub, illərin tikili bir mülküdür. Yataq otaqlarından biri. Bütün otaqlarda istilik sistemlərinin xəttləri çəkilib, tamamilə hazır vəziyyətdədir. Pəncərələrin qarşısında heç bir maneə tutmur. Evin ön tərəfində, dəyərli dostlarımız, avtomobil sərbəst şəkildə saxlaya bilərsiniz. Həyətə də daxil etmək mümkündür. Evin önündə də saxlamaq olur avtomobilinizi. Keçək qonaq otağı ilə sizləri tanış eləyək. 3 otaqlıdır, kupçalıdır, 87 min manat təşkil eləyir. Səhifədə nömrə var, nömrəmiz aktivdir. Əlaqə saxlaya bilərsiniz. Sizdən xahişim odur ki, səhifəni bəyənib like eləyəsiniz. Dəyərli dostlarımız, qonaq otağı spot lampalarla işlənilib, gözəl bir alçıdan sahəsi yaradılıb, gizli işıqlarla vurulub. Gələn videolarda sağ olun, sağlıqla qalın.